Əkib becərdiyi narkotiki qaynanasının evində gizlətdi. Ancaq satış edib asan yolla pul əldə etmək o qədər də uğurlu alınmadı. Şəmkir polisi narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 2 nəfəri saxlayıb. Şəmkir rayon polis şöbəsindən Qaracəmirli kənd sakini Tural Məmmədlinin üzərində narkotik vasitə gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub, həmin şəxsi saxlayan polis üzərindən 23 qram qurudulmuş marixuana aşkar edərək götürüb. Tural Məmmədli ilkin ifadəsində marixuananı həmkəndlisindən aldığını bildirib. Təxirəsalınmaz əməliyyat tədbirləri nəticəsində narkotiki satan Şəhriyar Rzayev saxlanılıb, onun yaşadığı evdən və qohumuna məxsus mənzildən kibrit qutularında qabaşdırılan və salafan torbada qurudulmuş marixuana aşkar edilib. Saxlanılan Şəhriyar Rzayev əməlini etiraf edib. O, narkotik vasitəni aqrotexniki qaydada qulluq edib becərdiyini və məqsədinin satış edib pul qazanmaq olduğunu bildirib. Saxlanılan hər iki şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Beşdim kətdim şəhərlərdə var. Maraqlandım ondan, yəni bir karapka aldım 50 manata. İstifadə elədim, sonra ikincisi alanda 2 karapka, bir də bir bağlama aldım. Alıqandan sonra polis əməkdaşları məni tutdular. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Şəmkir rayonu Qaracəmirli kənd sakini Məmmədli Tural Vüqaroğlu Şəmkir rayonu ərazisində saxlanılaraq Şəmkir rayon polis şöbəsinə gətirilmiş. Onun üzərində şəxsi axtarış aparılarkən 2 ədəd kibrit qutusu və 1 ədəd kağız bükümə bükülmüş vəziyyətdə ümumi təmiz çəkisi 23 qram olan narkotik vasitə olan marixuana aşkar edilərək götürülmüşdü. Tural Məmmətlinin ətrafında keçirilmiş əməliyyat tədbirlərinin nəticəsində müəyyən edilmişdir ki, həmin narkotik vasitəni Tural Məmmətliyə həmkəndlisi Şəhriyar Rzayev satmışdır. Şəhriyar Rzayevin yaşadığı evə və qaynanasına məxsus evə baxış keçirilərkən evin müxtəlif yerlərində gizlətdiyi 73 ədəd kibrit qutusuna və 1 ədəd telefon torbada olan ümumi təmiz çəkisi 1 kilo 147 qram olan narkotik vasitə olan marixuana aşkar edilərək götürülmüşdür. Öz bildiyim yerə basırdım, başdan qulluq elədim, böyütdüm, karofika doldurum, satma məqsədiyyəm, dolanış fəaliyyətinə görə. O da heç nə, gəldi polislər tutdu. Qanunəm önümdə, yəni ki, ərsiz arvad idi, bir qanim idi, bir qanunəm idi. Yəni, bizə kömək vasitəsilə gedirdilər, yəni ödə olmayanda gedirdim, baxırdım, yoxluyurdum. O da ki, zəhk gəldi, 2 dənə apardım, sabah öpürsün, üstümə aldılar.